Salam, Real İntervyu efirdədir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci Vice-Prezident Mehriban Əliyeva Şuşaya səfər edərkən çox maraqlı tarixi məqamlara toxunuldu. Prezident 39 il öncə Şuşada Vaqif Türbəsinin açılışı mərasimini xüsusi olaraq vurğuladı və biz də bugün həmin tarixə qayıdacağıq. Həmin möhtəşəm tədbirdə iştirak etmiş Azərbaycanın görkəmli ziyalılarından biri, Azərbaycanın xalq şairi Nərman Həsənzadə ilə söhbətləşəcəyik. Nərman müəllim, hər vaxtınız xeyir. Salam, salam Kəmrə müəllim, salam oğlum. Nərman müəllim, dünən prezidentin biz çıxışlarını izlədik böyük qürur hissi ilə və prezident orada xüsusilə qeyd etdiyimiz kimi 39 il öncə Şuşada baş tutan Vaqif türbəsinin açılışı mərasimini qeyd etdi və orada biz həmin o şəkillərə baxanda bizim çox böyük bir tarixi dövrümüzü görürük. Yəni, istərdik ki, o tarixi məqamı sizin dilinizdən eşidək. Buyurun. Böyük məmnuniyyətlə, Kəmran oğlum. Mən də qulaq astım cənab prezidentimizin çıxışına, birinci vice prezidentdən və gözəl şairimiz Leylə xanımla getmişdilər. Gözəl söhbət, mən istəyirəm o barədə də axırda bir iki fikrimi söyləyim. Çox böyük xatirələrdir bizdə oyatdı. Mən şeylə başlamaq istəyirəm. Vaqif, ey sərvərim, ey tacdarım, harda xatırladı şair ürək, vurğundan Vaqifə salam getirmək, bəlkə də yeganə səadətimdir. Melini ellərə salan şairin, səsi Kür çayının qırağındadır. Beşiyi Qazaqda qalan şairin, məzarı Qarabağ torpağındadır. Sözünü, hökmünü dəyişdi zaman, indi cıdır düzü bir kainatdır. Nə saray havası, nə İbrahim xan, nə Qacar ordusu necə rahatdır. Elə bil, könlündə yaz havasıdır. Qoynu nə genişdir düzün dünyanın, Vaqif şehrimizin şah misrasıdır. Vaqif vəziriydi şah sarayının. Vaqifə böyük abidə ucaldı Şuşa şəhərində. Çox yadımdadır. Yenə də deyirəm, mərhum, Allah rəhmət eləsin bizim ulu öndərimiz. O gələndən sonra Azərbaycanda mədəniyyət tariximiz daha böyük sürətlə inkişaf elədi, varaqlandı, heykəllər qoyuldu yazıçılara, ictimai xadimlərə, alimlərə. Bu sıradan da bilirsiniz ki, Bakıda nə qədər heykəllər yarandı. O sıradan da Vaqifin saray şairinin, saray vəzirinin mavini olan böyük Vaqifin şərəfinə Heydər Əliyev özü heykəl, abidə, çox böyük bir abidə ucaldı. Onu televizyada göstərmək şəkilləri də yadınızdadır. O abidənin açılışına həsirlənmişdim mən bu şeiri. Orada da Allah rəhmət eləsin, onu öndər bir-bir söz verirdi bizə. Demək olar ki, Azərbaycanın bütün mədəni, ən yaxşı mədəniyyət işçiləri, əksəriyyəti hamısı orada iştirak edirdi. Azərbaycan yazıçılarının çoxu idi orada. Məsələ, Mirzə İbrahimov orada idi, Süleyman Üstəm orada idi, Nəbi Xəzir orada idi, Niyazi bəstəkarımız orada idi. Hələ mən bir detalı da deyim, cənab prezident çıxışında çox gözəl dedi ki, orada erməni şairləri də çıxış edildi. Mənim yadımda, deməli o Samvel Qırqaryan idi, Azərbaycanın xalq şairi Samvel Qırqaryan, Azərbaycanda şeir oxudu. Bir də Sokrat Xaniyan, yadımdadır. Onlar şeir, Azərbaycanda şeir oxudular, Vaqifə pərəstiş elədiyini bildirdilər. O görüş həqiqətən, onda yanvar ayı idi. 1982-ci il, bəli, soyuq idi hava, görünür elə fotolardan. Cənab prezidentimiz bunu çox gözəl detallarla açdı. Yəni, qar yağırdı, elə bil Şuşada ağ gecə idi, hava qarala bilmirdi. Hərəmiz də bir qar topuna dönmüşdü. Mən orada deyim, Şuşada şehir sənət bayramı idi.
Şeirə hörmət, sözə hörmət bayramı idi. Heydər özü söz verirdi şairlərə, sağ ol, əhsən bayramı idi. O görüşdə rəhbərimiz, rəhbərin də şairləşən axşamı idi. Orada hamımız şairləşmişdik. Vaqif abidəsi çox böyük Azərbaycanda elə abidə qoyulmamışdı heç vaxt. Bu abidəni mən sonradan gördüyünüz kimi erməni vandalları nə kökə saldılar o nəinki oranı, bizim şəhərlərimizi, müxtəlif abidələri, cənab prezidenti getdikcə biz görürük məscidlərimizə qədər. Bax, biz o əvvəlcə buradan gedəndə biz Dağlıq Qarabağa getdik. Orada görüş keçirdik. Ondan sonra hamımız, bütün o mədəniyyət xadimləri hamısı getdi oradan Şuşaya. Şuşada da dediyim kimi çox böyük el bayramı idi. Bütün Azərbaycan bayram keçirdi, inanın. Böyük bir poeziyamıza elə bir heykəl qoyulmuşdu. Vaqif poeziyasına heykəl qoyulmuşdu. O poeziya bugün yaşayır. Xumar xumar baxmaq, onun dilinə fikir verin. Xumar xumar baxmaq göz qaydasıdır. Lalə tək qızarmaq üz qaydasıdır. Pərişanlıq zülfün öz qaydasıdır. Nə badi səbədən, nə şənədəndir. Həmən Vaqif, Azərbaycan gözəlini tərənnüm edən Vaqif. O bizim torpaqda, bizim Azərbaycanın ən gözəl torpağında onun böyük abidəsinin ucaldılması. Bütün xalqın sevinciydi, onun sevincinə səbəb oldu. Yəni bu el bayramı idi sözün həqiqi mənasında. İndi cənab prezidentimiz bildiyiniz kimi Vaqif poeziya günlərini bərpa elədi, Vaqif poeziya günləri davam eləsin. Ancaq bundan əvvəl onu deyim ki, mənim yadımdadır 1982-ci ildə cənab prezident orada idi, amma onda 21 yaşı var idi. Sonra Natəvanın heykəlinin açılışında Şuşada mən də dəvət olunmuşdum. Onu Öndər mən də aparmışdı orada. Mən də iştirak edim. Orada da iştirak edirdi İlham Məlim, bizim prezidentimiz. Deməli, onda da 31 yaşı var idi. Bir də prezident indi getdi Şuşaya. İndi də 59 yaşı Şuşanı alandan sonra bir qalib milli qəhrəman kimi getdi. Cənab prezident. O cür də danışır. O cür də cənab prezident birinci vitse prezident Mehriban xanım Əliyevə qızı Leyla xanım. Bu çox böyük bu belə Azərbaycanın keçdiyi tarixi yollara bir işıq salmaq o yolla gedir. Məsələn, nələr eləmədilər erməni vandalları, erməni adlarına can dedi cənab prezident dedi ki, o Köçəryandı, sonra o biri nə deyir, adı yazmış. Sarkisyan. Yəni, Sarkisyandı, Köçəryanandı. Bunlar həqiqətən cəllatdılar deyir. Bunların orduları, heç bir, mən eşitməmişəm ki, dünyada hansı böyük sərkərləri görmüşük, müharibələr olubdu. Bu cür yerlə yeksan eləsin və oradakı yerli xalqı da qırsın. Bu ancaq ermənilərə xas olan görmüm, keyfiyyətdir ki, Başka Sovetskaya Ensiklopediya kitabı yadınızdadır. Orada Sovet Örçap olmuştu ki, Armiyanski Balezin sözde yazılmıştı. Yani bunlar yüzünde bir bunların kanı tökülmeldi. Evet. Bunlar nece böyle... Burası bir daha subut olundu bunlar. Ancak Cenab-ı Prezident dedi ki bunların hamısı kurulacak. Hamısı yeniden şehlenecek bunlar. Biz en güzel mimarları, en güzel ki qurucuları dəvət eləyəcək ki, bunlar mühəndisləri burada yeni şəhər salaq, yeni abidə quraq. Məsələn, məscidləri ziyarət elədi özləri. Hər məscidə bir Quran qoyuldu. Hər məsciddə dua oxudular, hər məsciddə divar öpdülər. Bu milli ənənə, bu xalqımızın ənənəsi. Yəni, mənim yadıma düşür bu arada cənab prezident qalib gələndən sonra Ali Başkomandan kimi gəldi, Ulu Öndərin heykəli qarşısında oğul atıya hesabat verdi. Ata, sənin tapşırığını, sənin vəzifəni yerinə yetirdim. Nə demiş oğul kimi? Şuşa alındı, torpağımız azad olundu.
Bu, mən elə bilirəm ki, İlham Əliyevin, prezidentimizin, Ali Başkomandanın bu tarixi bir şəxsiyyətin bu hərəkəti, bu qəhrəmanlığı, bu Azərbaycan xalqını səfərbər eləməsi, xalq birləşdi və özü dediyi kimi dinlər birləşdi Azərbaycan, din sahibləri, məsələ, müxtəlif millətlərə aid olan etik qüvrə xalqlar birləşdi. Özü orada Hristiyan kilisəsində də gedib ziyarət elədi İlham Əliyev. Bu, nadir bir şəxsiyyət kimi və Azərbaycan xalqının böyüklüyünü göstərən, ucalığını göstərən, tarixən bizi həmişə yad edilər, dağılmışdı, həmişə dağıldılar, həmişə bizi əksiltdilər. Halbuki biz ən qədim dövrdən indiyə qədər böyük şəxsiyyətlər onları ki, yenə deyirəm, Allah rəhmət eləsin, edirəlim onlara heykəllər ucaqdı, heykəllər ucaqdı bir-bir hamısına. Bax, bu Azərbaycan, Azərbaycanın tarixi varaqlandı mənim gözüm qabağında. Bu müharibə 44 günlük, 44 gün tarixdə belə müharibə olmuş ki, heç bir sərkərdə 44 günə qalib gəlməyib, dağılmı türbələ. Mələm bilən bu, əlbəttə, böyük siyasətin, müdrik düşüncənin, eyni zamanda təcrübənin, əlbəttə, böyük təcrübə ulu öndəriydi. Mən bir Rus yazıcısının çıxışını oxudum. Deyir, İlham Əliyevə yüksək qiymət verir. Və deyir ki, İlham Əliyev QMU'da, Moskvada oranı qutarıbdır, deyir. Ona görə İlham Əliyevdir, o oranı bitirir. Hər kəs bu saat İlham Əliyevin bu böyük sərkərdəliyini haqqında öz fikrini deyir və heyranlığını bildirir. Və mən şadam ki, bir Azərbaycan şairi kimi, Azərbaycanın indi qələbəsi, onun taktikası nədir? Döyüş strategiyası. Başqa ölkələrdə deyir, alim etimlərdə keçilir. Nərman müəllim, deməli, prezident orada güllələnmiş heykəllərin də qaytarılmasından sonra açılışını etdi. Bəli, və mən istərdim ki, bax, siz bir mədəniyyət xadimi, ədəbiyyat xadimi olaraq, bax, bunu dəyərləndirəsiz. Yəni, o heykəllər Bakıdaydı, bir yerdə, yəni İncəsənət Muzeyinin həyətində saxlanılırdı və prezident onları apardı və orada açılışını etdi, həmin öz məkanlarında. Öz yerlərində. Onu da deyim ki, 1992-ci ildə Şuşaya gedəndə Allah rəhmət eləsin Heydərə mən də dəvət eləmişdi. Mən də o dəstənin içində idim, iştirak edirdim. O heykəllər qoyulanda, Natəvanın içində, o üç nəfər, Natəvan, Düzeyir Acbəyev və Bülbülün heykəlləri və onu əlbəttə buradan aparıb öz yerində orada qoyması. Siz fikir verdinizmi, İlham Əliyev necə milli öz təbiətində də milli qeyrət, milli tariximiz hamısı bu və bununla bərabər bütün xalqlara da hörmət etdirməsi. Məsələn, yeni bir mən elə bilirəm ki, yeni bir istiqamət ki, bütün dövlətlərə, mən elə bilirəm Azərbaycanın, İlham Əliyevin bu strategiyası böyük nümunədir, böyük nümunədir. Həmən o Samvel Qırqaryan və o Sokrat Xanyanda Azərbaycanca şeir oxuyandı abidənin qarşısında. Cənab rəhmətli Heydər Əliyev onlara necə hörmətlə söz verdi, onlar necə çıxış elədi, məhəbbətini bildirdilər, sevinci bildirdilər. El barim şənli idi. Xalqlar bir-birinlə yaxşı yaşayırdı Azərbaycanda, Azərbaycan torpağında. İndi gəlib Azərbaycana, yenə də oradan mənim o erməni şeylər orada xəyanət edirlər. Təbii. Daxilində var da görür, daxilində var onlar. Nərman müəllim, təşəkkür edirik. Belə maraqlı fikirləri, xatirələri bölüşdüyünüz üçün və bu bölüşdüyünüz xatirələr Azərbaycan tarixinin bir səlnaməsidir və siz özünüz də bir səlnaməsiz. Minnətdarıq sizə. Çox sağ olun, Kamran. Bu özü tarixdir. İlham Əliyev mərhələsidir bu mərhələ. Heydər Əliyev mərhələsindən sonra bu da İlham Əliyev mərkəzi. Mən çox şeirlər yazdım. Azərbaycan qəzetində çap elətdirdim. Bəli, bəli. Əsgər Səngərdən mənə məktublar gəlirdi, telegramlar gəlirdi. Mən poema yazdım. Prezidentimiz deyir, Qarabağ Azərbaycandır, mənim poemamın adı, Qarabağ naməm İlhamdır. Bəli. Mən o poema
Azərbaycan gəzisi bir səhifə çap eləmişdi. Mən fəxrlə deyirəm bu sözü. Bir daha təşəkkür edirik Nəriman müəllim. Minnətdarıq sizə. Sağ olun. Qeyd edək ki, bizimlə bağlantıda Azərbaycanın xalq şairi Nəriman Həsənzadə idi. Biz Nəriman müəllimlə 1982-ci ildə Şuşada baş tutan Vaqifin məqbərəsinin açılışı ilə bağlı xatirələr barədə danışdıq. Daha doğrusu Nəriman müəllim bu möhtəşəm günün xoş, əziz xatirələrini bizimlə bölüşdü. Salamat qalın.